Qız, üstünlük hissləriniz var. Daha yaxşı kariyeraya səbəb olacaq yeni sövdələşmələr axtaracaqsınız. Tərəfdaşınızın maliyyə gücü birləşdirici amil olacaq. Əks düşüncələrə səbəb ola bilər və aranızda problemlər yarana bilər. Maliyyə ambisiyalarınız ön planda olacaq. Özünüzü təhlükəsiz hiss etmək istəyirsiniz. Qarşılaşdığınız insanların fikirlərindən təsirlənəcəksiniz. Ruhani planetiniz dostlarınızla olmaq istədiyinizi göstərir və siz öz maraqlarınıza uyğun olan insanları seçəcəksiniz. Sosial dairənizdə çox uğurlu bir ay keçirəcəksiniz. Yeni tanış olduğunuz insanlar və fikirlər hələ də sizin üçün problem olaraq qalır. Öz sosial imkanlarınızı yaradacaqsınız. Bəlkə sizə sosial status verəcək mühüm şirkətlərə məsləhət verə bilərsiniz. Özünüzü ifadə etməkdə anlaşılmazlıq səbəbindən bacı-qardaşınızla kiçik mübahisələr edə bilərsiniz. Lazımsız cəsarət nümayişlərinə aldanmayın. Şəxsi səyləriniz sizi həvəsləndirsə belə, gözləntilərinizə tam olaraq cavab tapa bilməyəcəksiniz. Ani dəyişən şərtlərə qarşı diqqətli olmalısınız. Bu dövrdə ünsiyyət problemləri ilə üzləşə bilərsiniz. Buna görə də gözləntilərinizdə yavaşlamalar və gecikmələr ola bilər. Daha əvvəl diqqətini cəmlədiyiniz və qərar verdiyiniz məsələləri mümkün qədər tez bitirməyə çalışın. Bu arada bəzi işlərdə gecikmələr ola bilər. Fikirlərinizi yeniləmək üçün lazımi motivasiyanız olsa da, qarşı tərəfin təzyiqi nəticəsində problemlər yaranacaq. Qarşılıqlı şərtlərinizi hər tərəfli müəyyənləşdirməli və uyğun zəmin yaratmalısınız. Əgər əməliyyat keçirməyi planlaşdırırsınızsa, gələn aya qədər gözləməlisiniz. Əllər, qollar, baş və çiyinlər sizin üçün problem ola bilər. Ani hərəkətlərdən çəkinin.